Salam aleykum əziz kanal izləyiciləri. Bugün Masazır qəsəbəsində, ana yolun tam yaxınlığında, Masazır dairəsinə yaxın bir yerdə yerləşən, 2 mərtəbəli, 5.5 sot torpaqda yerləşən bir gözəl həyət evinə sizi tanış eləyəcəm. Gördüyünüz kimi bura evin küçəsidir, tam asfaltdır, ana yolun tam yaxınlığındadır. Zəhmət olmasa videonun sonuna kimi izləyin. Ev haqqında bütün məlumatlar videonun irəliyən dəqiqələrində veriləcək. Siz də öz əmlakınızı bizim vasitəmizlə həm sata, həm də icarəyə verə bilərsiniz. Qeyd etdiyim nömrələrlə əlaqə saxlaya bilərsiniz. Evə keçid eləyək, evə giriş bu hissədəndir. Qeyd edeyim ki, evin əsas həyəti evin arxa hissəsində yerləşir. Gördüyünüz kimi burada tam rahat 3-4 damaşını saxlamaq olar. Evə keçid eləyək. Belə gözəl. Çardaqda qurulub. Gördüyünüz kimi. Zəhmət olmasa, kanala abunə olmağı, videonu like etməyi unutmayın. Evə giriş bu hissədəndir. Qeyd edeyim ki, həyətə evə giriş 2 hissədəndir. Bir bu hissədən buradan giriş eləyib, həyətə çıxıb oradan da evə girmək olar. İkinci girişimiz isə bu hissədəndir. Biz buradan girəcəyik, amma bu hissədən də göstərəcəm irəliyən dəqiqələrdə. Evimizə giriş eləyək. Evə girən kimi bizi belə gözəl, geniş bir dəhliz qarşılayır, gördüyünüz kimi. Sol tərəfdə sanitar qovşağımızdır. Çox təmiz, səliqəli, təmirli bir sanitar qovşağı var evin. Gördüyünüz kimi, hər şey qaydasında. Evin bütün sənədləri qaydasındadır. Heç bir problem yoxdur sənədlərində. Burada solda bizi hamam qarşılayır. Gördüyünüz kimi. Qeyd edeyim ki, evin istilik sistemi kombidir. Evin bütün sənədləri qaydasındadır. 2 mərtəbəlidir, 5 otaqdır. Sol tərəfdə bizi belə bir yataq otağı qarşılayır. Gördüyünüz kimi. Ev çox gözəl, çox geniş bir evdir, işıqlı evdir, çox gözəl mənzərəsi var, indi göstərəcəm. Həyəti çox gözəldir, cürbəcür meyvə ağacları var. İndi hamısını göstərəcəm, evin içini göstərəcəm sonra. Keçək digər otaqlarımıza. Sağ tərəfdə 2 dənə belə otağımız var. Birinci otağımız budur. Gördüyünüz kimi çox gözəl, geniş bir otağı var. Burada çox geniş, gözəl bir otaqdır. Gördüyünüz kimi. Ev çox gözəl, geniş, fərah bir evdir. Keçək o birisi otağımıza. Bura yataq otağıdır. Burada gördüyünüz kimi işıqlı. Ümumiyyətlə, evin demək olar ki, hər bir hissəsinə işıq düşür. Belə bir ərazidə tikilib ki, ev çox fərahdır. Daimi günəş işıqlıdır. Zəhmət olmasa videonu bəyənməyə, kanala abunə olmağı unutmayın. Evdə hər bir şərait qurulub. Qeyd edeyim ki, ev həm əşyalı, həm də əşyasız satılır. İstəyə uyğun olaraq razılaşma ilə danışıla bilər. Buranı bir daha göstərirəm. Keçək evin əsas qonaq otağına və həyətini göstərəcəm sizə. Ev gördüyünüz kimi çox geniş bir evdir. Qonaq otağına keçməzdən əvvəl sizə evin mətbəxini göstərim. Evdə gördüyünüz bütün əşyalar evin üzərində veriləcək. İstəyə uyğun həm əşyalı, həm də əşyasız satılır. Ev 5 daş üzərində tikilib. Mərtəbələr arası monolitdir. Gördüyünüz kimi burada kuxnasıdır. Keçək. Əsas otağa, qonaq otağına. Bir daha sizə mətbəxi göstərim. Gördüyünüz kimi. Burada işıqlı, fərah, gözəl bir mətbəxi var. Keçək qonaq otağımıza. Gördüyünüz kimi, bura evin
qonaq otağıdır. Çox geniş, fərah, təmiri bir qonaq otağı var. Burada günəş işığı düşərək tam fərah, çox gözəl gördüyünüz kimi. Evin ümumiyyətlə mənzərəsi də çox gözəldir, indi göstərəcəm sizə. Bir daha qeyd edirəm. Ev Masazır qəsəbəsində, ana yolun tam yaxınlığında, Masazır dairəsi yaxınlığında yerləşir. 5,5 sot içərisində yerləşir. 5 otaqdır, 2 mərtəbədir. Evin ümumi sahəsi 220 kvadrat metrdir. Keçək sizə həyəti göstərim. Gördüyünüz kimi əsas mənzərəni göstərimsə, evin mənzərəsi həyətdən mənzərəsi belədir. Xırdalan şəhəri tam görsənir, bütün yollar, evlər demək olar ki, ayağımızın altında qalır. Bura evin həyətidir, belə bir baxış eləyək. Gördüyünüz kimi cürbəcür bar verən ağaclarımız, hər bir şərait, toyuq üçün, toyuq saxlamaq üçün, cüzə saxlamaq üçün belə bir şərait qurulub. Evdə, aşağıda da evin içərisində də sanitar qovşağı var. Gördüyünüz kimi həyətdə də tam təmirli sanitar qovşaq mövcuddur. Keçək həyətimizi sizə göstərim. Bir daha qeyd edirəm. Evin ümumi sahəsi 5,5 sot torpağın içərisində tikilir. Gördüyünüz kimi. Burada 3 tonluq su çəni də var. Gördüyünüz kimi. İstəyə uyğun olaraq zövqlə inşa edilmiş, belə bir kabab çəkmək üçün, istirahat etmək üçün çardaqdır inşa edilib, gördüyünüz kimi. Burada belə bir mətbəximiz var. Evin aşağı hissəsində bir dənə böyük zalımız və bir dənə mətbəximiz var, gördüyünüz kimi. Bura yenidən qayıdacağım. Evin həyətini sizə göstərim. Gördüyünüz kimi keçək həyətimizə. Gördüyünüz kimi çox gözəl, geniş bir həyəti var. Masazırın ən yaxşı yerlərindən birində yerləşir. Yəni masazıra daxil olduqdan sonra demək olar ki, bir-iki dəqiqə sonra evə tam çatıb daxil ola bilərsiniz. Burada bir dənə belə bir sanitar qovşağımız var. Buranı da göstərim sizə. Gördüyünüz kimi, bu da təmirli. Evin həyətin görüşü hal-hazırda. Ev haqqında ciddi fikir olanlar zəhmət olmasa qeyd etdiyim nömrəni əlaqə saxlasınlar. Qeyd edeyim ki, ev birbaşa sahibindən satılır. Qeyd etdiyim nömrə sahibinə məxsusdur. Yəni, qeyd etdiyim nömrəni əlaqə saxlayıb ev haqqında bütün məlumatlar ala bilərsiniz. Burada da gördüyünüz kimi, çox gözəl belə bir şərait qurulub. Yəni, toyuq, cücə, qaz, ördək, yəni istək uyğun da həyət evidir, nə istəsə saxlaya bilərsiniz. Gördüyünüz kimi geniş bir ərazidir burada. Tam geniş, düzəldilib, setkanla hasarlanıb. Sizi ümumi evin mənzərəsini göstərim. Ağaclar da görürsünüz, qoz fındıq, əzgil, cürbəcür bar verən ağaclarımız var. Evin ümumi görünüşünü göstərirəm sizə, gördüyünüz kimi. Həqiqətən çox gözəl, geniş bir həyət evidir. Evin alt hissəsini sizə göstərirəm. Alt hissəsində yerləşən otağı, padvalı. Bir daha həyətini sizə göstərərək həyətdən çıxış eləyirəm. Gördüyünüz kimi. Burada belə bir otağımız var, sizə göstərim buranı, sonra keçid eləyək evin padvalına. Çox geniş bir padvalı var, çox əlverişlidir. Burada gördüyünüz kimi belə bir otaq var burada, çox geniş bir otaqdır. İki mərtəbədən ibarətdir. Aşağıda bir otaq, bir mətbəx, bir sanitar qovşaq. Yuxarıda 4 otaq, bir mətbəx, sanitar qovşaq və hamam mövcuddur. Gördüyünüz kimi, otağın heç işığını yandırmamışam, hələ ki
Yəni burada çox gözəl, aşağı mərtəbə olmağına baxmayaraq işıqlı, gözəl, fərah bir otaqdır. Həqiqətən, yəni ev tam istəyə uyğun zövqlə inşa edilib, yəni satış məqsədinə tikilməyib. Evin yiyəsi özünün istəyinə uyğun, tam keyfiyyətli materiallardan istifadə edərək evin tikintisinə tikib yəni. Keçid eləyək evin padval hissəsinə və bayaq göstərdiyim çıxışa. Bura evin ikinci mətbəxidir, alt hissəsində yerləşən. Gördüyünüz kimi, burada da hər bir şərait var. Bayaq qeyd elədiyim kimi, evin stil sistemi kombidir. Bu da bayaq sizin üçün qeyd etdiyim bu ikinci çıxışı, evin ikinci çıxışıdır. Burada sol tərəfdə çox geniş, çox hətta, yəni mənim 1.80 boyum var, 1.85 boyum var, mənim yəni başım dəymir heç patologa. Yəni o dərəcədə geniş bir padvalı var. Gördüyünüz kimi çox geniş, hər bir şərait qurulub. Ev yenə qeyd edirəm, zövqlə, istəyə uyğun yaşayış məqsədi ilə tikilib. Baxın, gördüyünüz kimi. Çox geniş, hündür bir padvalda zirzəmidir. Bir daha qeyd edirəm, evə giriş iki hissədəndir. İkinci hissədə buradır. Bayaq sizə qeyd etdiyim yer. Gördüyünüz kimi, buradan da çıxıb, yəni evi tərk eləyə bilərsiniz. Bir daha qeyd edirəm, ev Masazır qəsəbəsində yerləşir. Masazırın tam mərkəzindədir, demək olar 5.5 sotda yerləşir. 220 kvadrat metrdir. Yəni, çox geniş, fərah bir evdir. Sənədləri qaydasındadır. Qazı, suyu, işığı, interneti, telefonu, hər bir şəraiti var. Heç bir problem yoxdur evdə. Evin ilkin qiymətini qeyd edirəm. Evin əşyalı ilkin qiyməti 180 min manatdır. Amma simvolik endirim olunacaq. Real alıcılara simvolik endirim olunacaq. Əşyasız da almaq istəyənlər üçün 160 min manat ilkin qiymətimizdir. Zəhmət olmasa, fikri ciddi olan şəxslər qeyd etdiyim nömrələrini əlaqə saxlaya bilərlər. Bir daha qeyd edirəm, evin əşyasız ilkin qiyməti 160 min manat, əşyalı ilkin qiyməti isə 180 min manatdır. Gördüyünüz kimi ev çox gözəl, fərah. Ciddi olan şəxslər qeyd etdiyim nömrələrini əlaqə saxlayıb ev haqqında bütün məlumatları ala bilərlər. Əlavə nə sualınız olsa qeyd etdiyim nömrəni əlaqə saxlayın. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.